Sumqayıtda dəhşətli bir hadisə baş verib, dəyərli tamaşaçılar. Sumqayıt şəhər prokurorluğundan bildirilib ki, avqustun 9-da saat 12 radələrində Sumqayıt şəhərində yerləşən xəstəxanalardan birində müalicə alan 23 yaşlı Cəmilə Rəsulovanın öldürülməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 26 yaşlı İsrail Rəsulovun bıçaqla xəsarət yetirərək qohumu Cəmilə Rəsulovanı qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Təbibdən bildirilib ki, hündürlükdən yıxılma, sol kürək sümüyünün sınığı və sol diz oynağının əziyi diaqnozu qoyulan Cəmilə travmatologiya şöbəsinə yerləşdirilibmiş, ona müvafiq tibbi yardımlar göstərilib və bu barədə polisə məlumat verilib. Daha sonra isə xəstəyə baş çəkmək üçün xəstəxanaya gələn ailə üzvlərindən biri palataya daxil olaraq onunla söhbət etməyə başlayıb. Həmin zaman xəstənin yaxını ona kəsici deşici alətlə xəsarət yetirib. Boyun nahiyəsinin deşilmiş, kəsilmiş yarasını alan pasientə tibbi personal tərəfindən təcili zəruri tibbi yardımlar göstərilsə də, onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılaraq ibtidai istintaq aparılır. İsrail Rəsulov isə iş üzrə şübhəli şəxs qismində tutulub.